Nədir? Bu mehriban nədir? Şəhər. Bu yer. Abşeron şəhər. Bu da Mehdiabad qəsəbəsindədir. Cədüz Merit Fran, Xaçmazdan. Qəbələk şərəb zavud. Siz hamı təbliğ edirsiniz, onlar nə? Biz dostuz, gəncə şərəb. Onlar da belə deputat siz onlarla. Bayan da onlar bizə heç vaxt qoymazlar. Şərəb onları. Görüşünü qoymayın. Bu adım mənim səxəm olunmaq. Hazərtən bir də. Sən olmaq şərəb. Hazərtən bir də. Hazərtən bir də oradan. Şərəb də bizim. Mən buranı şərab muzeyi adlandıraram. Bu da bir dənə şatodur. Bakıda şualan özün bağıdır, bizim bir məmurum. Öz bağında və bizim elə satılır. Yarmada. Neçə başa yarmadır?